Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda dəhşətli hadisə, liftin trosu qırıldı, yaralılar var, Bakıda dəhşətli hadisə baş verib. Baku əs xəbər verir ki, çox mərtəbəli yaşayış binalarının birində liftin trosu qırılıb. Nəticədə lift şaxtaya düşüb. Hadisə Ağa Nemətulla küçəsi 79 ünvanında qeydə alınıb. Bədbəxt hadisə zamanı xəsarət alanların olduğu qeyd edilib.